Rusiya Prezidenti Vladimir Putin Özbekistanlı həmkarı Şavkat Mirzoyev ilə görüşüb. Putin deyib ki, Rusiya Özbekistanın ticaret dövriyəsində birinci yerdədir. O, Rusiya ilə Özbekistan arasında enerji sektorunda da inkişafa diqqət çəkib və əlavə edib ki, oktyabrın 7-sində Rusiya ilk dəfə olaraq Özbekistana qaz göndərəcək. Danışıqlarımız zamanı iqtisadi əməkdaşlıq mövzusu müzakirə olunub. Biz hər ikimiz bu əlaqələri dərinləşdirməyə və şaxələndirməyə hazır olduğumuzu nümayiş etdirdik. Rusiya və Özbəkistan ikitərəfli ticarət dövriyyəsini ildən ilə artırmaqdadır. Eyni zamanda Rusiya Özbəkistanın ən böyük ticarət tərəfdaşı olaraq qalır və bu il əks ixrac əməliyyatlarının artımı davam edir. İlk 7 ay ərzində o 15% artıb. Biz danışıqlarımızda enerji sahəsində əməkdaşlığı ən vacib məsələlərdən biri hesab etdik.